Azerbaycan halkı. Her birimiz bilirik ki, 44 gün Zəfər Aliyyətini imzasını atan bizim gənclərimizdən, səfərlər oğullarımızdan bizim ki, bugün biz Köyçay rayonunun yeni kənd səfərlərindən Ağdərə Fatihin Kərimli Azad Eşad oldu. 7.02.1997 danadan olub 2020-ci ildə dünyası dəyişir. Yəni, tarixdə dünyası dəyişibdir. Ruhu şad olsun. Gördüyünüz bu qəsəbə onun yaşadığı ünvana gedən yol istiqamətindədir. Bizim də yolumuz o istiqamətədir. Həqiqətən də 44 gün döyüşlərdə bizim 30 illik alnımıza yazılan qara ləkəni təmizlədilər. Və həqiqətən də Ali Baş Komandamızın belə deyək, arxa cəbhəsində dayanaraq yumruğunu birləşdirərək bütün şəhidlərimiz bir addımda, bir mövqeyi seçdilər o da vətən. Ana xanımın belə deyək, kollektiv olaraq gəlməkdə məqsədimiz maarifləndirici çəkilişlər edib, şəhidlərimizin ailələrin yanında olmaqdır. Biz 4 gün döyüşlərdə də öndə olmuşuq, vətənimizin keşiyinki hər birini görmüşük. Amma əsas bura gəlmək də məqsədimiz ondan ibarətdir ki, şəhidimiz ailəsi ilə tanış olaq, şəhidimizin necə şəraitdə yaşadığı və şəhid ailəsində necə dəyər verildiyini, qiymətləndir. Bilirik ki, prezidentimiz buna dəyər verir, söhbəti yox. Ancaq sizin özünüzdən eşitmək istəyərdik ki, prezidentimiz haqqında və şəhidimiz haqqında. Ümumiyyətcə, şəhid olandan şəhidimizin rəhmətə getdiyi, dəfn elədikdən sonra bu günə qədər şəhidimizin ailəsində baş çəkən kimlər olur? Onlar hər an şəhidimizin də hətta qayda cəmiyyətimizin sədri var, yəni şəhid ailələr cəmiyyətinin sədri. Onlar hər an, hər dəqiqə dünyamızdadırlar. Gəlirlər, maraqlanırlar, hansısa problemimizi yəni bir yerdə bölüşürük. Dövlətimizin qərarlarına hörmətlə yanaşırıq tezdən. Bəli, onun qərarlarına muvafiq olaraq indi qayda cəmiyyətlər. Həmin vaxtı hər bir ananın nəsə hiss keçirir, övladı haqqında bir his, duyğu olur. Siz o hissi, duyğunu necə ifadə edə bilərsiniz? Valla onun haqqında danışmaq mənə biraz çox çətindir. Çox çətindir. Danışmaq, onun adı gələndə belə dadağım titrir. Elə birini sadəcə bunu deyə bilərəm. Allah hər kəsə evlat verəndə belə oğul versin, belə evlat versin. Belə bir evlat versin, deyin ki, heç bir zaman anasının, atasının başına əymədi aşağı. Necə böyütdümsə, elə də daha çox, ondan da daha yaxşı qürurla başımızı dik tutabilirsin. Qürurla bugün yürüyə bilirəm, başımı dik tuta bilirəm, gəzə bilirəm. Çünki oğlum bunu mənə elə bir həddə çatdırdı ki, onu təxsir etməyə mümkündür. Axın zəfədə oktyabrın 10-cu şəhid oldu, yəni 35 gündən sonra tapışıq oldu. Oktyabrın 10-cu zəng edib, axın zəfə sağ olaşdı bizimlə, deyən dedi ki, sənə mənəsi, yəni zəng eləməsən də evdəkilərin narahat durma, yəni deyərsən danışıram falan. Biz sağ olaşdı, onunçı da həmin gedə şəhid oldu. Burada bir şey var ki, mən öz fikrimdə, mümkün ilahi qüvvəmiz Allah Taala. Onların həqiqətən məqamı ucaqlasın. O şəhidlik məqamının nə olduğunu bizlərə dərk elətdirsin. O da düşüncə təhlükəsindir. Həqiqətən başlarımızın tacıdır. Qürür mənbəyimizi bəli, dövlətimizi və istəyirəm bütün cəmiyyət vardır. Bir söhbət bizə şəhid atası kimi demirəm. Ümumiyyətlə, 3000 şəhid, yəni bu şeydən, bu işdən ötürü mübarizə var və 3000 şəhiddən də savayır. Bu bir yerdən mübarizə, deyirsiniz, deyirsiniz, bizə həm əlbəttə, hər öz sahəsiz də köməkli elədir. Biz qələbə çala bilməzdik. Prezident özü də, cəmaatimiz özü də, bəli, bir siyasət yoldur, bəli, siyasət işdir. Hamısı bir yerdə onun nəticəsini verir, bugün 30 ildə həsrətində olduğumuz torbaqlarımız. Yəni, sizə nə razı, çox sağ olun, gəldiniz üçün. Şəhidimizə dəyər verdiyiniz üçün biz də sizə çox təşəkkür edirik. Çox sağ olun, var olun. Allah razı olsun. Mən Kərimli Fərid Türkşaban məktəbində oxuyuram. 3-cü sinifdən. Mən bu gün sizə Şəhid Azad Kərimli haqqında danışacağam. Azad qaqa Suboşan azad olması uğrunda şəhid olur.
Bağlılığı ilhamının fərq olmadığı çəkildi. Yox, bu ilə də tüm Azərbaycan xalqının fərqidir. Mənim yaşımın bazı olmasına baxmayacaq. Əsasən, çay içdiyi nə demək olduğunu qardaşım gedən öyrəndi. Mən bilirəm ki, qardaşım torpaqlarımızın ardı dolunduğu günü görməsə də, əminəm ki, zəfər günü, 44 zəfər günü 3000 şəhidimiz sanki bu ara şahid olur. Nə yaxşı ki, belə vəqit mənim qardaşımdır. Başda da çəkilmə olmazsa, başda da çəkilmə olmazsa, bütün şəhidlərini müqayisdən Ben Çerimli Leyler, Kısaban Çerkan Orta Mersanı'nın 7. sınıf şahidiyim. Deyirler oğullar, düşmən səfəri, sən etdin sinəni, vətən səfəri. Qurdun öz arxanda axan gözləri, qəlblərdə şıxlər, yalan qardaşlar. Ucaldın şəhidli zirvəsinə sən, şəhidlər ölmürlər bunu biləsən. Əbədi dünyanın cənnətindəsən. Güləşlərdə məskən, salam qardaşım. Xalqın fəxr eləyir sən tək oğluyla. Oğul, oğludur cəsurluğuyla. Ana laylasının oxşamasıyla. Əbədi yuxuya, salam qardaşım. Qartal təs səmada sən qanat saldın. Qaranlıq yollarda işıq təs səsdən. Düşmənin köçünə nizə tək batdın. Elinə üz av dönən qardaşım. Qoyanan fəxr etsin sənin adınla. Atan qürurlansın şərəf şanımla, körpələr çağırılsın azad adıyla, şöhrət zirvəsinə şəhid qanıyla, əbədi tək olan qardaşım, əbədi əbədi Allah şəhidini və nəymədir. Müəyyən problemlərimiz, çətinlərimiz olur və elə olur ki, çox ailələr olur ki, onları çatda bilmir. Amma bu o demək deyil ki, biz unuduruq, deyil. Hər an sosial şəbəkələrdə paylaşırıq, tanıdırıq, ailələrin yanında olur. Şəxsən mən yenə deyirəm, bir Azərbaycanın xanımı kimi son qanıma qədər hər bir şəhid anasının qarşısında baş əyərək ürəyimi verməyə hazıram. Yəni, necə deyim, mən nəyin ki, mən Füzuli rayonun belə deyək, sədri Germam müəllim, özü də Qarabağ döyüşlərində iştirak etmiş veterandır. Yəni, o bir kəlmə ilə sonra xanım deyəndə ki, şəhidimiz o Göyçaydə, biz dedik, Bakıdaşlar bizi bağışlasınlar. Müəyyən-müəyyən insanlarımızla, yəni kollektiv, hərə bir yerə getdi, sonra xanımda yəni getdi, biz de sonra xanımda narasın bir şeylə Göyçaya. Və tək Göyçaya bir ailə yox, hər bir ailə, bizim sana qədər başlayacaq. Allah rəhmət eləsin anam. Allah axır gəmimiz olsun. Biz ağırdır, çətindir. Amma çətin və ağır məşəqətli olsa da qürur verici bir andır. Mənim üçün də qürur verici bir andır ki, sizinlə üzrəyiniz dayanır. Anacan azahla, ürəyini dağla, gələn Mehdi oğlum məni bağışla. Şəhid oldu oğlun, görən Mehdin toyun, sil gözün yaşındaki vətən sağ olsun. Gözü yaşlı yârim, qalmayıbdı halim, bu dünyadan köçdü sevgili yârim. Belə olsun bil ki, istəməzdim mən də, üzülməzdim sən də, məni bağışla. Nə olar sevgi sil gözün yaşını, sən dik tut başını, vətən sağ olsun. Bitəcək həsrətdə, sevgilim əlbəttə, qovuşar cənnətdə, sevənlər bir gün. Məni səndən aldı, torpaq ayrı saldı, başın sağ olsun. Gələrəm rüyana, yetər ki sən istə, gəl
yaşlı şehit oldun, göremedin toyun, sil gözün yaşındaki vatan sağ olsun.